Son 4 ayda itirdiyimiz Azərbaycanlı məşhurlar. Xəbəri keçməsədən öncə kanalıma abunə olmağı, videonu bəyənməyi və yorum yazmağı unutmayın. Son zamanlar Azərbaycan sənət aləmində bir çox tanınmış şəxs həyatını itirib. Onlar arasında tanınmış xalq artistləri və əməkdar artistlər də var. Bakovsə son 4 ayda itirdiyimiz Azərbaycanlı məşhurların siyahısını təqdim edir. Əməkdar aktris Tünzale Əliyeva 2023-cü il qədəm qoyar qoymaz əməkdar aktris Tünzale Əliyeva xərçəng xəstəliyindən vəfat etdi. Yanvarın 22-sində vəfat edən 49 yaşlı aktrisa Qurdqabısı qəbristanlığında dəfn olundu. Qeyd edək ki, Tünzale Əliyeva ATV kanalında nümayiş etdirən "Çağ çağır" proqramının aparıcısı olan Topuşbacı obrazının ifaçısı olub. ATV kanalında Gülmək qadağandır show proqramının aparıcısı idi. Hal-hazırda Rəmis Novruz fevralın 21-də müalicə aldığı xəstəxanada dünyasını dəyişdi. Mərhum uzun müddət idi ki, xərçəng xəstəliyindən əziyyət çəkirdi. Aktyor Yasamal rayonunda yerləşən evindəki vida mərasimindən sonra Kurt qəbərstanlığında dəfn edildi. Qeyd edək ki, Rəmis Novruz 25 may 1955-ci ildə Biləsuvar rayonunun Səməddəbad kəsəbəsində doğulub. Teatrda xidmətlərinə görə 1993-cü ildə Əməkdar artist, 1998-ci ildə isə Xalq Artisti fəxri adlarına layiq görülüb. İlahiyyətçi Hacı Şahin Həsənli, Azərbaycanın tanınmış ilahiyyətçisi Hacı Şahin Həsənli bu ilin martın 2-də dünyasını dəyişdi. Qafqaz müsəlmanları idarəsinin səlahiyyətli nümayəndəsi 48 yaşında infarktdan həyatını itirdi. İlahiyyətçi Yasaman qəbirləşənlığında dəfn olundu. Dedik ki 48 yaşlı Hacı Şahin Mənəvi Dünya Milli Mənəvi Dəyərlərimizin Təbliğ və İctimai Birliyinin təsisçisi və sədri. Eyni zamanda Qafqaz müsəlmanları idarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi idi. Əməkdar artist Yəsasəf Eyvazov, ud ifaçısı Yəsasəf Eyvazov martın 7-sində dünyasını dəyişdi. Onun ölümü ilə bağlı məlumatı əməkdar artist Rəşad Əliyasov təsdiqləmişdi. Yəsasəf Eyvazovun uzun süren xəstəlikdən sonra vəfat etdiyi bildirilib. Qeyd edək ki, xalq artisti Şəfiqə Eyvazovun qardaşıdır. Məktəb dairə mədəniyyət işçisi Oqtay Əliyev, tanınmış rejissor, prodüser Oqtay Əliyev martın 22-sində ağır avtomobil qəzası keçirdi. Nəticədə o vəfat etdi. Prodüserin dəfnində mərhumun ailə üzvləri, Mədəniyyət Nazirliyinin nümayəndələri, incəsənət xadimləri və media mənsubları iştirak etdilər. Rejissor Oktay Əliyev Qurd Qapısı qəbristanlığında dəfn olundu. Qeyd edək ki, Oktay Əliyev təsisatçısı olduğu Soy Productionla birlikdə onlarla televiziya layihəsinin müəllifi və baş prodüseri olub. Xalq artisti İran Atağızadə aprelin 7-sində Xalq artisti əməkdar incəsənət xadimi Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının rejisoru İran Atağızadə səhər saatlarında vəfat etdi. Bu barədə Mədəniyyət Nazirliyi məlumat yaydı. Xalq artisti ürək tutmasından vəfat etdi. Tağızadə Qurt Qapısı qəbristanlığında torpağa tapşırıldı. Qeyd edək ki, İran Atağızadə aktyor Firdovsi Ata kişiyevin həyat yoldaşıdır. Xalq artisti Azərpaşa Nəymətov. Azərpaşa Nəymətov aprelin 9-da vəfat etdi. Bu barədə Akademik Milli Dram Teatrının mətbuat katibi Cavid Zeynalı məlumat yaydı. 75 yaşlı rejissorun ürək tutmasından dünyasını dəyişdiyi bildirilib. Bu barədə Xalq artisti Rafiq Əzimov Açıqlamasında bildirib. Akademik Milli Dram Teatrının bədi rəhbəri, xalq artisti Azərpaşa Nəmətdovla vidala mərasimi keçirildi. Daha sonra o 2-ci Fəxrəxiyabanda dəfn olundu.